Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. Dağıstan Dövlət Xalq Təsərrüfatı Universitetində munisipal birlik başçılarının bilavasitə iştirakı ilə 2 günlük seminar müşavirə keçirilir. Onun təşkilində başlıca məqsəd vergi toplanışında respublika munisipalitetlərinin iş keyfiyyətinin artımına nail olmaqdır. Əlbəttə ki, tədbir gedişində şəhər və rayon başçılarının vergi sahəsi ilə bağlı qanunvericiliyin tətbiqində təcrübələri də diqqətdən yayınmayacaq. Nazirlik və idarə, müəssisə və təşkilat başçılarının iştirakı ilə təşkil edilən müşavirədə Baş nazir Artyom Zdunov, Dağıstan Respublika rəhbəri və hökuməti müdiriyyətinin başçısı Vladimir Ivanov, digər məsul şəxslər də iştirak etmişlər. Rusiya Federasiyasının Rəqəmli İnkişaf, Rabitə və Kütləvi Kommunikasiyalar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən, ölkə ərazisində rəqəmli verişlər sisteminə keçid üzrə cədvəl təzələnib. Bu çərçivədə Dağıstan məhz cari il oktyabr ayının ortalarına rəqəmli verişlərə keçidlə tam təmin olunacaq. Müvafiq 4-cü mərhələdə Rusiyanın 21 subyekti iştirak edəcək. Respublika Dağıstanın xalq şairi Süleyman Stalskinin anadan olmasının 150 illiyini təmtəraqla qeyd etməyə hazırlaşır və bu əlaqədə baş alacaq bayram tədbirləri işlənir. Müvafiq məsələ Dağıstan hökumət sədrinin birinci müavini Anatoli Karibovun sədirliyi altında keçmiş müşavirədə diqqət mərkəzində dururdu. Beləliklə, May ayının 17-sində xalq şairinin abidəsi önündə yubiley çərçivəli və Dağıstan poeziyası gününə həsr olunmuş miting təşkil etmək planlaşdırılır. Sonra Maksim Qorki adına Rus Dövlət Dram Teatrının böyük salında təntənəli bayram axşamı keçiriləcək. Rəsul Həmzətov adına Milli Kitabxanada isə may ayının 6-sından kitab sərgisi, Yusupov adına Respublika Uşaq Kitabxanasında vaxtaşırı Süleyman Stalskinin həyat və yaradıcılığından bəhs edən sərgi görüşlər təşkil olunur. Yubiley çərçivəli tədbirlər Respublikanın digər şəhər və rayonlarında da baş alır. Dərbəndin Dünyəvi Mədəniyyətlər və Dinlər Muzeyində Patimat Həmzətov adına Təsviri İncəsənət Muzeyi ilə birgə təşkil olunmuş sərgi layihədə Əfəndi Kapiyevin Süleyman Stalskiyə həsr etdiyi əsərləri təqdim olunur. Stalski adına Ləzgi Musiqili Dram Teatrında isə 20-ci əsrin Homeri adlı festival keçiriləcək ki, burada da məktəblilər xalq şairinin əsərlərini mütaliə edəcəklər. Qeyd etmək yerinə düşər ki, Süleyman Stalskinin vətəni Aşağı Stal kəndində və eyni adlı rayonda da yubiley tədbirlərinin daha geniş təşkili planlaşdırılır. Mahaçqalada Ümumdünya Robot Texnikası Olimpiadasının Respublika mərhələsi keçirilib. Yarışlar şahmat evində 3 yaş qrupunda keçib. Yarışlarda Robotlar Liqasına daxil 4 məktəbdən 26 komanda iştirak edib ki, bu da ötən illə müqayisədə 2 dəfə çoxdur. Təşkilatçıların sözləri ilə müvafiq Olimpiadada əldə olunan təcrübə nəinki vahid dövlət imtahanlarının uğurla verilməsində, hətta peşə seçimində belə uşaqların köməyinə gələ bilər. Axı, müasir dövrdə robot texnikası ən tələb olunan sahələrdən biri sayılır. Ümumdünya Robot Texnika Olimpiadasının Ümumrusiya mərhələsi cari ilin yayında Kazan şəhərində keçəcək. Regional yarışların qalibləri burada beynəlxalq səviyyəli yarışda iştirak etmək uğrunda mübarizə aparacaqlar. Əməkdaş olduğumuz Dağıstan Dövlət Televiziya və Radio Verilişləri Şirkətinin jurnalistləri, həmkarlarımız Nurlan Əliyev və Xatimat Nisredova Soçi şəhərində keçən Ümumrusiya Xalq Cəbhəsinin Həqiqət və Ədalət Media Forumunun qalibi olmuşlar. Xatırladırıq ki, müvafiq müsabiqəyə ölkənin bütün regionlarından 2,5 min jurnalist sifariş ərizə təqdim etmişdi ki, onların da 28-i məhz Dağıstandan yola salınmışdı. Müsabiqə materialları Rusiya Prezidenti Ümumrusiya Xalq Cəbhəsinin lideri Vladimir Putinin may qərarlarının 12 mövzusunu əhatə edir. Laureatlar mükafatlarla da qeyd olunmuşlar. Diqqətinizə çatdırırıq, hörmətli radio dinləyicilərimiz ki,
Rospatrebnazor VİÇ infeksiyasının profilaktikası ilə bağlı məsələlər üzrə qaynar xətt işə salıb. Müvafiq tədbir 6-cı Ümumrusiya Stop VİÇ Speed aksiyası çərçivəsində aparılır və cari il may ayının 17-sinə dək davam edəcək. Bu əlaqəli daha geniş məlumatı Məşvərət Mərkəzin 8-800-555-49-43 nömrəli telefonuna ödənişsiz zəng etməklə almaq olar. Müraciət edənlərlə Rospatrebnadzorun Dağıstan İdarəsinin və Respublikanın Gigiyena və Epidemiologiya üzrə Mərkəzinin epidemiolog mütəxəssisləri ünsiyyətdə olacaqlar. May ayının 14-ü zəlzələ qurbanlarının xatirəsi yad edilir. 49 il bundan əvvəl may ayının 14-ündə Dağıstanda baş vermiş güclü zəlzələ insan tələfatı və böyük dağıntılarla nəticələndi. 2 yeraltı təkan nəticəsində Respublikanın 11 yaşayış məntəqəsi yerlə yeksan oldu. 257-si isə güclü dağıntılara məruz qaldı. Respublika sakinlərinin əksər hissəsinin məskunlaşdığı Mahaçqala, Buynaks, Xasavyurt, Kizilyurt şəhərlərində və 16 kənd rayonlarında bu dağıntılar daha qabarıq şəkildə gözə çarpdı. Əlbəttə ki, mindən artıq yaşayış evi, məktəb və xəstəxana binaları, sənaye, mədəniyyət, məişət obyektləri, yollar, kommunikasiyalar dağıldı. Zəlzələ nəticəsində 45 min respublika əhalisi ev eşiyindən məhrum oldu. Qeyd etmək gərəkdir ki, Dağıstan seismik risk göstəriciləri üzrə ölkə miqyasında Kamçatkadan sonra ikinci yerdədir. 1970-ci ildə baş vermiş zəlzələnin nəticələrini aradan götürmək məqsədi ilə Dağıstana bütün qardaş respublikalar köməklik göstərdi. Elə bugünün özündə də Mahaçqalaya yaraşıq verən 3-12 mərtəbəli yaşayış evi, Leningrad mehmanxanası, Rusiya kinoteatrı, Rus teatrı, Uzbek-Qaradoq adı ilə tanınan yaşayış mikrorayonu və digər obyektlər xalqlar dostluğunun əsl rəmzi olaraq qalmaqdadır. Bəli, Dağıstan seismologiyası da öz tarixini 1970-ci il may ayının 14-dən alır. Siz son xəbərlərə qulaq asdınız.